Assalamu alaikum məni yaxillərim. Dostlar, bugün podarka körsətumumuzu 579-cı sonu bulub ötədi. Yəni, gecdə saat 12-də, dostlar. Bugün 29-cı iyun sənəsi, yəni 30-cı iyuna ötər gecəsi. Daxılasam, Babamurad ağamızı tövəli tapqan güllərək, yəni, ne dədə seyizə şu 5-dədə. Daxılasam, özlərini şu turmuş ortaqları, fərzəndləri, yaxında ailələri, namudan bütün yakınların namına təbriklər qoyamışıq da xalasa. Barıb geçik 12-də təbrikiniz nəsib etsə. Sizlərəm like-ları basıb qollab qatlab durunlar. Bilmem savab qanchadir, bilmem qancha xatom bor. Duo qilib o'tirgan mehribonim onam bor. Bilmem savab qanchadir, bilmem qancha xatom bor. Duo qilib o'tirgan panohkorim otam bor, mehribonim onam bor. Kutilmagan kutgan kun sabab bo'ldi o'tgan kun. Do'st yuz burib ketgan kun mehribonim onam bor. Kutilmagan kutgan kun sabab o'tgan kun, do'stim yuz burib ketgan kun, panohkorim otam bor. Izlarimni izlab yurgan qadam bor, baxtim ko'rolmagan qancha odam bor. Otasini davrida boy deganlar, men dadamdan boyman chunki dadam bor. Izlarimni izlab yurgan qadam bor, baxtim ko'rolmagan qancha odam bor. Otasini davrida boy deganlar, ey, men dadamdan boyman chunki dadam bor. Yuladi yurakdagi armonlar, nafasidan ufuradi rayhonlar. Nima desa deyaversin yomonlar, men dadamdan boyman chunki dadam bor. Yetib borar qay cho'qqini ko'zlasa, qat yog'ar yuzlardan so'zlasa. Dushmanlarim tirnoqdan til izlasa, men dadamdan boyman chunki dadam bor. Birodarim davring kelsa surib qo'y, g'ururlanib ko'ksingga bir urib qo'y. Davlat pulda emasligin ko'rib qo'y, men dadamdan boyman chunki dadam bor. Men dadamdan boyman chunki dadam bor. Canınız sağ olsun. Rahmet. Rahim 100 yaşa girin birin. Bugün şu aile azalarız, fərzəndləriyiz. Yani turmuş ortağınız, hatta bütün yakınlarınız, namına oğlu kızlarınız, namına tebrikimiz sizi. 100'e girin birin ilayın. Canınız sağ olsun. İndi o hadi çana giremiz de kadar şeyler veremiz. Gidi verin. Canınız sağ olsun. Hemişe ömrünüz şimdi sürprizle sağ olabilen boy olsun. Şu ailenize fakat şimdi yakışık günde bir yer buluş parayı görüşlük gelsinmesin. Qolumuzda dur ki bu suratlara boy olan çıraylı tutumlu şu tutumlu şeyler olsun bu. Fərzəndlərinizdən sizə tutmaq. İndi şöyle de götürüp oturup da toplamı. Rabbim sizinle cennet sizinle. Şunun içindeki nesələrdən onurlu faydalanmışsınız. Nesil etsin. Şu ayrı zamanınızı, çoğuş ortağınızı, bu kadar fərzəndlərinizdir.
bu vaxtda oturaqsınız. Hazırdan vuruşunuz gəncəniz sağ olsun. Bunu qəbul edərsiniz, hə? İndi dədə sizni yaxşı görəndə xoş qaytıram sizə xanasızlar. Yəxringizdən yaşnab yuraman. Qadın qadan taşlab yuraman. Dünyada ən təbərrük insan. Dədə sizni yaxşı görəmən. Mehringizdən yaşnab yuraman. Ey qadın qadan taşlab yuraman. Dünyada ən təbərrük insan. Dədə sizni yaxşı görəmən. Can dədəmə mihriban dədəm. Sözlərdə sihr var dədəm. Kəmtər dədəm xaksar adam. Dədə sizni yaxşı görəmən. Dədəm yegən xər uğul qızmı. Qarın türməy qıstırgən bizni. Ata bolib əngədim sizni. Dədə sizni yaxşı görəmən. Qışağınız bıçələrəm ki. Ey can bolam, canım bolam deyin. Sözləriniz tıllalar gətiyin. Dədə sizni yaxşı görəmən. Can dədəmə bir rüban dədəm. Sözlərdə sihr var dədəm. Kəmtər dədəm xoqsar dədəm. Dədə sizni yaxşı görəmən. Fərzəndlərinizin içindəki həbihin muhabbətinin də xoş qədərsində yetirdik. Canım, sağ olsun. Adı Dris Seyləri. Nəyəsiniz, Zəhər? Sürpriz, həqiqətdə. Sürprizəm üçün, rəhmət. Kütünməyə. Rəhmət, babalarım. Rahmet. Ya ülke sağ ol, rahmet. Sağ ol, sağ olsun. Sağ olsun. Hazır indi, buraya şu sizin namınızdan çaylı koşu kaçıp desin. Evet, benim için. Oğuz gel, alışmasın. Dua eylen ki yaratken parverdigar. Dua eylen ki yaratken perverdigar. İki dünya yoruk kılsın yüzlerini. Kaf yok men ayda durmem tekrar tekrar ey. Min oğulge erişmez men kızlarını. Ta hayat men ayda durmem tekrar tekrar ey. Min oğulge erişmez men kızlarını. Yol azsa xəm hər bir basgən qədəmimdə gül satsa xəm ey başlarımdan gündə tırlaz əsasa xəm ey min oğulga əlişməz mən qızlarım ey başlarımdan gündə tırlaz əsasa xəm ey min oğulga əlişməz mən qızlarım yerəşədi saçımdəki kırıqlərin solma gəl xiç yürəkdəki alamlərin yaxşı bulsam oğul bulər ki yavlarım yaxşı bulsam oğul bulər ki yavlarım ey min oğul gə əlişməz mən kızlarımdi min oğul gə əlişməz mən kızlarımdi Fərzəndləriniz sağ aman olsun, turmuş ortağınız, bütün kişi yaxınlarınız, yerləriniz sağ olsun. Dualarınızın ən yaxda qalasa, övələn bayanə siz deyişdirsiniz. Fərzəndlərə dua veririz. Bu Xudayım, şu balaçasını, toylarını görüb, yaxşı günləri görüb, bilməklərini Xudayım bizi nəsib etkək. Canın sağ olsun, balam, şu ballarını evdində sağ salamət yürgəksən.
gelin alıp aktır çoluk öbürme Kudayımızı nesip etkin. Kudayım şu kalgın mazlumen kutlu kadın bulup kettir oklarından alıp minnetler nesip etkin. Size de rahmet bala Kudayım şu köpleri tebrikler. Şu nedir yakşı günlerinde katnaşı günlerler nesip etkin bala. Bakalım gece hem de görev üsüp yeni gazı bükmek neydi Kudayımız nesip etkin. Sen kaç asıklı? Olmasın. Hazır aytıp ötkenleri deyin. Şu 5-19 on başı tutun olsun. Yakın şu izleri yaraşıp izine keterip bararsın inşallah. Fakat tenine şamal ötürdüsün. Şu toylara, yakşı günlere şu sözlerleri aile zanzı bildirip fark ediyor. Zanzı sağ olsun. Fakat bir yakşı gün toy tamaşalar yapıyor. Sana da kutlar. Ge toxtadım artım ge bakı, umrım ham ot yaptı deryada yakı. Kim ge dur yakmadım, kim ge dur yakı. Meyli bu ütkinçi dünya kerekmez. Otam razıligin ola alsam bas.